burada qurulan sistem daha inklüziv bir sistemdir. İstər universitetlərdə təhsil almaq imkanları ilə bağlı olsun, istər ictimai şəraitlə bağlı olsun. Amerikada daha çox dəstək görmək mümkündür, istər professorlardan, istər dövlətin qurduğu sistemdən, yəni o bürokratik sistem daha çox inklüziv sistemdir burada. Ramiz, salam. Biz indi Seattle-a səfərimiz zamanı gedəcəyimiz yerlərdən biri də Washington Universiteti idi və bilirdik ki, sən burada təhsil alırsan. İlk öncə müsahibə razılıqları üçün sənə təşəkkür edirik və bizə çox maraqlı olardı ki, sənin ümumiyyətlə bu universitetdəki təcrübən, fikirlərin və necə oldu ki, bura gəldin, bundan sonra planlar haqqında səndən müzakirə eləyək. Yaxşı olar ki, sən ilk öncə özün haqqında məlumat verəsən bizim izləyicilərə. Daha sonra biz müsahibəmiz devam edəyik. Sağ olun, təşəkkür edirəm. Gəldiyiniz üçün özəlliklə, Seattle-a da xoş gəlibsiniz. Mən Ramin Zabbarlı, Cənubi Azərbaycanlıyam. Sonra bir müddət Türkiyədə yaşamışam mühacir olaraq və sonra Amerikaya, Seattle-a gəlmişəm. Bura 2014-cü ilin sonuncu ayından buradayam və gələndən 2-3 ay sonra təhsilə başlamışam burada. Yəni, burada ilk mən başqa bir kollecdən başladım ilk bir ili. Orada oxuduqdan sonra sosiologiya üzrə ilk baklavar aldım burada və ondan sonra PhD proqramına, doktorantura proqramına daxil oldum. Və gəlməyimin də fərqli səbəbləri var idi. Güneydə, Cənubi Azərbaycanda olduğum zaman oradakı fəaliyyətlərdən dolayı təzyiqlərə məruz qalmaq səbəb oldu, ölkəni tərk edim və Türkiyədə də onun üçün mən mühacir olaraq yaşadım. Ondan sonra Birləşmiş Millətlər Təşkilatının təşəbbüsü ilə Amerikaya göndərildim və gəlmək belə mümkün oldu buraya. Həmin ərəfədə Amerika gəlmədən öncə Amerikada olmuşduq, bu sənin ilk səfərindən Amerika? İlk səfərim idi. Necə oldu uyğunlaşmaq Amerika? Çətin oldu mu sənə? Yəni, təbii ki, çətinlikləri var idi. Fərqli bir mədəniyyət, fərqli bir kültürdə. Fərqli bir ictimai şəraitdə yaşamaq hər zaman rahat olmur. Bundan öncə Türkiyə təcrübəm var idi. Sanırım, o biraz rahatlaşdırdım buranın təcrübəsini mənə. Çünki Türkiyə də yeni bir cəmiyyətdir. Yəni, danışdıqları dil bizim dilə yaxınlığı olsa da, eyni dil ailəsindən olsa da, yenə ictimai şəraitində bəlli bir fərqliklər var. Amerikaya gəldikdən sonra Türkiyədə olan çətinliklər yox idi. Bir çoxu yox idi. Çünki Türkiyədə mühacir kimi yaşamağın çox-çox böyük çətinlikləri var. Hətta insanların hərəkət azadlığı belə yoxdur. Yəni, fərqli şəhərlərə də belə getmək üçün polisdən izin almaq lazım. Yəni, ard-ardına polisə rapor vermək lazım. Onların sənə göstərdiyi şəhərdə, onların sənə müəyyən etdiyi şəhərdə olduğunu bildirmək üçün. İş izni məsələsi ciddi bir çətinliyidir orada. Bir halda ki, yəni, umum halda çətinliyidir. Orada naşirlərlə işləmək şansı oldu bizə deyə çox da çətinlik kimi sayılmazdı. Amma umumi halda belə çətinliklər var idi. Bura gəldikdən sonra elə bir problemlər yox idi. Sonra burada qurulan sistem daha inklüziv bir sistemdir. İstər universitetlərdə təhsil almaq imkanları ilə bağlı olsun, istər ictimai şəraitlə bağlı olsun. Amerikada daha çox dəstək görmək mümkündür, istər professorlardan, istər dövlətin qurduğu sistemdən, yəni o bürokratik sistem daha çox inklüziv sistemdir burada. O baxımdan mən Amerika təcrübəm Türkiyə təcrübəsinə görə mənim həyat yolumda daha asan idi, çətinlikləri var idi, amma bu çətinliklər bir şəxsin çalışması ilə həll oluna biləcək çətinliklər idi. Amma Türkiyədəki çətinliklər daha çox sistemin yaratdığı çətinliklər idi və çox da hər hansı bir şəxsin çalışması ilə bağlı olan bir çətinliklər deyildi. Və
Və İrandakı çətinliklər ki, qat-qat ağır bir çətinliklər idi. Çünki mən orada biznes üzrə təhsil almışdım, amma milli fəaliyyətdən dolayı, milli fəaliyyətə görə mənim həm pasaportumun, pasaport olsun, istər üniversitə diplomu olsun, bunların hamısı saxlanıldı və ondan sonra təzyiqlər başladı. Və bunların da hamısı sadəcə oradakı, orada yaşayan Azərbaycanların haqları ilə çalışmaqla bağlı idi. İstər oradakı siyasi məhbusların xəbərlərini, raporlarını hazırlamaq olsun, istər Azərbaycan dilinin tədrisi olsun evlərdə və ya yazarlar birliklərində, fərqli şəhərlərdə və ya məhbus ailələri ilə bağlı hər hansı bir işlər görməklə bağlı olsun. Bunların hamısına görə bəlli təzyiqlər var idi və o təzyiqlər mənim üçün qısa müddət saxlanılma oldu və orada oradakı təzyiqlər də təbii ki, davam elədi və ondan sonra da mən buraxılandan sonra da yenidən həbs cəhd olduğu üçün mənim bir il fərqli şəhərlərdə qalmaq məcburiyyətində qaldım. Amma ondan sonra düşündüm ki, bəlkə daha fərqli bir fəaliyyət üçün ölkəni tərk etmək də mümkün ola bilər. Bu vaxt da düşündüm və bir il sonra pasaportum olmadığı üçün qaçaq yolla, yəni qanunsuz yolla bir üç gün sonra Türkiyəyə çatdım və orada Birləşmiş Millətlər Təşkilatına başvurdum. Yəni, proses belə oldu və ondan sonra bu həyat davam elədi belə. Sən bayaq dedin ki, təzyiqlərə, İranda təzyiqlərə qalmağın səbəblərin biri də Azərbaycan dil dərsi keçməyə nə idi, bəli? Doğru. Sən bu barədə danışa bilərsən, daha ətraflı necə oldu ki, ümumiyyətlə, yəni, real, hal-hazırda müşahidə etdiyin vəziyyəti bizə təsvir etsən və ümumiyyətlə dərs dinməklə bağlı hansı şəkildə üzləşirdin, insanlar bu necə reaksiya verirdi, buna bağlı bizə biraz məlumat versin, çox maraqlı. Yəni, insanlar təbii ki, ana dillərini öyrənməyə çox meyillidirlər. İrandakı Azərbaycanlılar, yəni Cənubi Azərbaycanlılar ana dillərini öyrənməyə çox meyillidirlər və bunun üçün də evlərdə belə kurslar təşkil edərdilər. Məsələn, bizim öz evimizdə də olmuşdu, dostların evində, başqa şəhərlərdə, çünki dövlət izin vermir başqa yerlərdə, ana dilində hər hansı bir kurslar qurulsun. Ona görə evlərdə də belə qurulardı, bəzən universitetlərdə də mümkün idi. Yəni, universitetlərdə və ya yazıçılar birliklərində, məsələn, fərqli şəhərlərin yazıçılar birliklərində. Bu mümkün idi və çox maraqlı idi, bəzən mənim məsələn, 7-ci, 8-ci sinifdə oxuduğum zaman olan müəllimləri belə görürdüm. Şeydə, yəni, onlar gəlirdilər, ana dillərini öyrədirdilər. Bir halda ki, mənə məsələn, 7-ci sinifdə dərs demişdilər. Sonra çox belə ciddi istək var idi və indi də davam edir. Yəni, indi də onlar davam edir və təzyiqə məruz qalırlar. Amma bunların heç birisinə təbii ki, İrandakı hakimiyyət izin vermək fikrində deyil. Çünki Azərbaycanların kimliklərinin ön plana çıxmasını, onların öz kimlikləri əsasında ictimai fəaliyyətlərdə olmasını istəmirlər bunlar. Bunu İrana hər hansı bir təhdid kimi hesab edirlər və buna görə də onun qarşısını almaq istəyirlər. Yəni, dil məsələsi belə mədəniyyətin əsas göstəricisindən olduğu üçün, kültürün əsas göstəricisi olduğu üçün daha çox öndə olur. Amma məsələ budur ki, bir paket şəklindədir bunlar. Yəni, bir qrup ayrı seçkiliklərdir İranda Azərbaycanlılara və başqa fars olmayan etniklərə qarşı. Bunların bir sahəsi mədəniyyətlə, kültürlə bağlıdır, bir sahəsi iqtisadiyyatla bağlı, bir sahəsi siyasətlə bağlıdır. Yəni, bərabər fürsətlər belə verilmir fars olmayan və ya farslığın üstün kimliyini qəbul etməyən qruplar üçün. Ona görə belə problemlər təbii ki, olur və bunun qarşısını alırlar. İndi sən dedin ki, siz dərs keçirdiniz, Azərbaycan dili öyrənmək istəyən insanlara. Bu bir başa indi öyrənmə yoludur. Başqa hansı üsullar istifadə edilirmi dil öyrənilməsi, məsəl üçün, jurnallar buraxılması və yaxud hansısa bir internet layihələri bununla bağlı nə fəaliyyət var?
Olur, çox olur. Belə işlər internetə də bəzi şeylər olur, bəzi layihələr olur, amma kitablar, əsasən kitablar olur. Məsələn, biz Laçın dərgisi nəşr edirdik şeydə, Tehran Universitetində, amma bir çox şəhərdə yayılırdı bu. Orada uşaqlar üçün özəl sayı var idi və yüksək tirajda, yəni xatırlayıram, ilk 1000 tirajla nəşr olundu, sonra qısa zamanda satıldı bu, 3000 tirajla sonra həmən sayı nəşr olundu. Yəni, bu işlər görülür və bir çox yazarlar, istər köçürmələr olsun, Quzey Azərbaycanda nəşr olunan əsərlərin köçürməsi olsun. Orada ciddi şəkildə yayılır. Məsələn, Quzey Azərbaycanlı yazarların kitabları bəlkə də Quzey Azərbaycandakı tirajdan daha çox Güney Azərbaycanda nəşr olunur bu. Və ciddi problem yaradır əslində bu, çünki biz eyni əlifbanı əlifba ilə yazmış olsaydıq, bu eyni zamanda quzeyli yazarların da fəaliyyətlərinin daha güclü aparmasına səbəb ola bilərdi. Yəni, bizim üçün rahat olur orada, çünki hazır tərcüm olunmuş kitabdır və ya yazılmış kitabdır, sadəcə əlifbasını dəyişirik. Amma iki quzeylə güneyin kitab marketinin parçalanması məncə yazarlara ciddi zərər verir. Amma eyni halda Güney Azərbaycana, Cənubi Azərbaycana ciddi mədəni baxımdan faydası olur onların. Əlifba fərqi deyəndə demək istəyirəm ki, Güneydə yazılan kitablar fars əlifbəli yazılır. Elədir. Yəni, Latin əlifbasında Quzey Azərbaycanda nəşr olunur. Sonra Güney Azərbaycanda nəşr olunması üçün olan əlifbası dəyişilir ərəb əlifbasına, üçün latincə nəşrinə izin verilmir. İzin verilmədiyi üçün, yəni o da izin verilmədiyi üçün problemlər yaradır. Problem. İnsanlar orada latin əlifbasını oxuya bilirlər? Oxuya bilənlər var, amma sayları çox azdır və ya oxuya bilənlərin oxuma sürəti az olduğu üçün o da problem yaradır. Əsas, yəni, mənim düşündüyüm budur ki, yəni indi belə, yəni açıq bazarda, market ekonomisində kitabın da ona uyğunlaşması lazımdır və bunun üçün ciddi şey, alıcı olmalıdır yəni kitabları. Quzey Azərbaycan və ya az cəmiyyətli ölkələrdə bu ciddi problem olur. Çünki, məsələn, elmi kitabların nəşrinə də bu ciddi problem yaradır. Mənim fikrim budur ki, gələcəkdə də, yəni bunun üçün hər hansı bir siyasi proses olmadandır. Yəni, siyasi proses belə deyim. Yəni, Cənubi Azərbaycanın müqəddəratı ilə bağlı olmaya da bilər bu. Amma hər hansı bir kiçik bir dəyişiklik olsa, orada latin əlifbası ilə oxumaq məsələsi, kitab nəşr etmək, kitab satmaq məsələsi həll olsa, ciddi bir oxucu kütləsi yaranır və o zaman kitabın bu marketinə də ciddi töhfəsi olar bunun. Yəni, o zaman elmi kitablar nəşr oluna bilər, çünki elmi kitablar çox aşağı tirajda nəşr olunur və onun hazırlanması üçün olan ciddi xərcləri ödəmək belə ödəmək imkanı belə olmaya bilər, yəni bu az satılma. Amma yəni bazarlar birləşərsə ciddi şəkildə məncə töhfəsi olar Azərbaycan dili üçün. University of Washington ümumiyyətlə bu ərazinin, nəinki bu ştatın, ABŞ-ın şimal qərbinin ən tanınmış və keyfiyyətli universitetlərindən biri hesab olunurdu, bəlkə də ən başlısı və şəhərin formalaşmasında, mədəniyyətin formalaşmasında və ümumiyyətlə inkişafında çox böyük töhfə verib. Sən özün buradakı təcrübəni necə qiymətləndirsən? Hansı burada maraqlı müşahidələrin olub? Öz təhsilinin keyfiyyətini, aldığın məlumat, universitet professorlarının ünsiyyətini, bunu necə dəyərləndirirsən? Buna bağlı, sən müşahidələrin maraqlı olar. Yəni, universitetdəki professorlarla bağlı mənim bəyəndiyim məsələ professorla tələbənin arasında ciddi bir xiyerarxik əlaqə demək olar ki, yoxdur. Hətta bir çox halda rəsmi geyimlərinə belə diqqət edirlər ki, çox ciddi geyinmək hər hansı bir xiyerarxını göstərə bilər deyə. Çalışırlar daha dostcasına əlaqə qursunlar ki, öyrənci də, tələbə də fikrini rahat çatdıra bilsin, fikrini azad şəkildə
ifadə edə bilsin. Yəni bunu mən çox sevərdim burada. Eyni halda da keyfiyyətlə bağlı universitet bu Washington Universitesi yəni son rankingə görə 10-cu universitetdir ümumi halda bir sıra dünyada 10-cu universitet sayılır. Bir sıra şeylərdə, bir sıra departmanlar daha rankingdə aşağı, bir sırası daha yuxarıdır. Və keyfiyyət baxımından məncə çox yüksəkdir. Yəni mənim şəxsi təcrübəm sosiologiya departmanında onu göstərir ki, keyfiyyət baxımından çox yüksəkdir. Hətta bir sıra bəzən teorilərdən bəhs edəndə tədris edən professorun teorisi olduğu orada anlaşılır. Yəni görünür ki, özü də belə bu teoriyə ciddi töhfəsi olmuş, bu nəzəriyyələrə ciddi töhfəsi olmuş insanlar olur. Və eyni halda insanları öyrənməyə, insanları onların söylədiyini sorğulamağa, tənqidi düşünməyə yönəldən bir sistem var burada. Mən sevdiyim tərəfləri əsasən bu tənqidi düşünmə tərəfidir bir də. Yəni, insanlar eyni halda ki, öyrənirlər, o teoriləri bizim ölkələrdə daha çox uygulamaqla məşğuldurlar, yəni tətbiq edirlər. Bir teori öyrənilir və tətbiq olunur. Məsələn, sosiologiyada elədir, siyasət bilimində də elədir. Daha çox bir teorilər ya bir neçə teori öyrənilir, sonra eyni teori bizim cəmiyyətlərə tətbiq olunur və o onu analiz etmək üçün. Burada təbii ki, yəni teori tətbiq etmək vardır, nəzəriyyə tətbiq etmək vardır, amma nəzəriyyələrin daha çox hansı tərəflərə çatışmır. Bu tənqidi düşünmək onları da üzə çıxarmağa səbəb olur. O baxımdan imkanlar da olduğu üçün burada təbii ki, yəni burada deytalar var, başqa imkanlar olduğu üçün yeni nəzəriyyələrin ortaya çıxması, yeni sintezlərin ortaya çıxmasına da imkanlar vardır burada. O baxımdan məncə keyfiyyət baxımından eyni halda başqa tərəflərdən çox üstündür Amerikada işləyəsin. Sən hal-hazırda doktorantın ilk ilindəsən, sənin planların nədir? Yəni, sən elmi, akademik fəaliyyətə davam etmək istəyirsənmi, yoxsa doktoranturanı istifadə edib başqa fəaliyyətlə məşğul olmaq istəyirsən? Sən ümumiyyətlə doktoranta getməyin səbəbi nə idi? Yəni, mənim üçün aktivliklə akademik həyat ayrı şeylər deyirlər. Daha faydalı aktiv olmaq üçün yaxşı akademik fəaliyyət almaq istəyirəm. Onun üçün buradayam. Yəni, Amerikaya gəlmədən də bu şəhəri seçməyim bu universitə ilə bağlı idi. Ona görə əsas hədəfim buranı bitirdikdən sonra və burada əsasən öyrənməkdir. Mən indi daha çox kimlik məsələləri üzrə öyrənirəm, burada araşdırıram. Eyni halda ictimai hərəkətlərlə bağlı. Və bunların düşünürəm ki, bunları yaxşı öyrənmək, bunları tətbiq etmək bizim cəmiyyətimizdə də Cənubi Azərbaycanın məsələlərin araşdırmasında hansı yolla ciddi fəaliyyətlər edə bilərik bunları bəlli etməkdə yardım edəcəkdir. Ona görə mən düşündüyüm gələcək sadəcə ofisində əyləşmiş bir akademik həyat deyil, yəni ofisdə keçən bir akademik həyat deyil, eyni halda fəaliyyətdə olan, aktivlikdə olan bir aktivizmlə akademik həyatın sintezidir. Ona görə mən gələcəyi belə düşünürəm.